vətənimizə bir dənə canım qurban olsun. Heç nə olmaz. Mən şükür yoxam, Azərbaycan dağlası deyil. Sabahları minlərlə məni kimi şükür çıxacaq ortalığa. Məndən də qeyrətli, məndən də qəhrəman, məndən də nə bilim, düşmənə qan köydü, qutduran insanlar çıxacaq ortalığa. Bizi doğan analar, sabahları bizdən də qeyrətli doğacaq. Bizə lazımdır bugün şərəflə, namuslə, qeyrətlə bir olaq, yumru olaraq o şərəfsizləri yazırımıza, şükramıza və 90-93 illərdə başımıza açılan oyunları, o qız gəlinimizə, o başlarına olan o zorakılıq gətirilən hadisələrin qisasını alaq. Şəhidlərimizin qisasını alaq. Bunu biz eləməliyik.